bu İslam dinidirmi? Bunlara güləkmi, yoxsa ağlayaq? Sona qədər baxın və özünüz nəticə çıxarın. Palçıqla qüsül mərasimləri. این عالم ماه این عاشقت این عالم خانه به دوشان غم سیلاب نداریم ما خانه به دوشان غم سیلاب نداریم. Məhrəmlik şiri. Bu arada bilmək lazımdır ki, şiir farsların simvoludur. Məhrəmliklə nə əlaqəsi olduğunu biz də başa düşmürük. اللوح منور تقبر قائمه مجلس این خیلی زنگاری زحاری نقالی تسبیحی بالاه تلاگوع معلاء مقدس و نمود از شفق شام یکی sen səhvi Qur'an kimi yerdən paradalar ta düşməyə bu halin işi müşkül əzəyməm əşkün məlikəndi zəfər üstəd diləzəyrəm əşkün məlikəndi zəfər üstəd diləzəyrəm göz yaşı zəhranamız yox siləzəyrəm. Bütpərəstlik və xüsusi təvaflar. Hüseyin bizim rəhbərimizdir, ağamızdır, Allahımızdır. Mən də sizin adınızdan deyim, hə? Hüseyin, sənə and veririk Anon Zəhraya. Bir də bizim evlərə nəzər elə. Bir də mənim balama nəzər elə. Bir də bax, o yataqda yatan o xəstəyə nəzər elə. Hüseyin, bir dənə nəzər elə günahkar canımıza. Hüseyin, nəzər elə bizə. O ki vurur məni uca adlarımdan çağır, yəni ən uca adım Əli idi. Allahın ən uca adı Fatimədir. Bu gecə Fatiməyə ant verəndə bil, başa düş ki, ondan o tərəfə yoxdur. O ən uca nöqtədir ki, sən onu dilivə gətirirsən. Ondan uca, ondan əzəmətli Allahın adı yoxdur. اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد. السلام عليك يا أبا عبد الله الحسين. السلام عليك. اللهم صل على Rep və rəqs mərasimləri. يكتب بعد الصدر الثاني ليش فكرك تبقى طعاني يكتب بعد الصدر الثاني ليش فكرك تبقى طعاني شوف ايش قال محمد صادق عن التقليد ايش وصاني بنيان بديع قلمه طرف طریقی که لوح منور تقبر قائمه مجلس این خیلی زنگاری زحاری Başı neyzeler üstlenmeden liseden aldı. Dedi eşke bahalar Hüseyin ölmeyi görmez. Dedi eşke bahalar Hüseyin ölmeyi görmez. Kerbela
أنا يا لما يسجي حسين بكر حسين أنا كلب الرغاية Mən Ruqeyyənin itiyəm deyir. Cemaat da təkrar edir. یادش کنیم بگو اطراف حرم تا به سحر میگردم صد بار اگر الله را فرق Kəllə baş, sinə döymək və yarmaq. روز و شب قبرون اطرافینه هر آن Yavaş hele, yavaş. لبه Yavaş nasıl? Yavaş. لبه Ay maşallah hicran mehalim gel bir de ta sen var Vur. Möhkəm vur. Möhkəm. Allah kabul. Değme. Alem peş dedi, okçu meydanda şikaf eyledi asker boğazın. Dedi yarem çok hesap eyle Hüseyin'in boğazın. Uğursuz kaskadyorluq. Sürünmə. Xüsusi ağlaşma.
Ağlaşma sonrası İmam ehsanı. Bütün bu gördükləriniz hər il bütün Şia alimlərinin gözləri önündə baş verir və onlar buna qarşı çıxmırlar. Əksinə, buna haqq qazandırır və bu cahilliyin davamına avamları, cahilləri təşviq edirlər. Niyə də etməsinlər? Axı, bütün şiəlik dini siyasi səbəblərə görə məhz bu mərasimlərin üzərində qurulub ki, müsəlmanlar arasında ədavət yaradılsın. Üstəlik, burada cahil insanlardan yığılan böyük pullardan söhbət gedir. Bu İslam dini ola bilərmi? İslam belə şeyləri əmr edə bilərmi? Vallahi, səmimi olaraq düşünən bu suallara cavab tapacaq. Əhl-i sünnəyə gəlincə, Məhərrəm ayında onlar bu hədislərə əməl edərək həqiqi İslamı yaşamağa və Peyğəmbərin yoluna tabi olmağa çalışırlar. Ona Allahın salavatı və salamı olsun. Məhərrəmlikdə oruç tutmaq. Məhərrəm ayının orucu Ramazan orucundan sonra ən əfsəl orucdur. Peyğəmbər buyurmuşdur. Ramazandan sonra ən əfsəl oruc Allahın ayı Məhərrəmin orucudur. Fərzdən sonra ən əfsəl namaz isə gecə namazıdır. Aşura orucu. İbn Abbas rəvayət edir. Peyğəmbər Mədinəyə gəldi və Yəhudilərin Aşura günü oruç tutduğunu gördü və onlara dedi: "Oruç tutduğunuz bu gün nədir?" Dedilər, bu əzəmətli bir gündür. Allah bu gündə Musanı və qövmünü xilas etmiş, Firavunu və qövmünü isə batırmışdır. Musa da bu günü şükür olaraq oruç tutmuşdur. Biz də bu gündə oruç tuturuq. Peyğəmbər dedi: "Biz Musaya sizdən daha haqlı və daha yaxınıq." Və Peyğəmbər bu günü oruç tutdu və buna əmr etdi. Ona Allahın salavatı və salamı olsun. Fərqi gördünüzmü? Özünüz nəticə çıxardın.